Mən yenidən hər birinizi salamlayıram və bizi izlədiyinizə görə sizə təşəkkür edirəm ki, vaxtınızı ayırıb bizim mövzulara qulaq asırsınız, bizim videoları izləyirsiniz. Bugün mənim sizə təqdim edəcəyim mövzu çox maraqlı, çox belə deyək, son zamanlar insanları düşündürən, əsasən də kişiləri düşündürən bir mövzu haqqındadır. Söhbət gedir siqaretdən. Tütün məhsullarından, tütün məmulatlarından. Belə bir suallar ortaya çıxır son zamanlar mənə verilən sualların içərisində. Siqaret cinsi fəaliyyətə təsir göstərirmi? Cinsi fəaliyyəti aşağı salarmı? Potensiyanı məhv eləyirmi? Bəli, bu suallara bir mənalı cavab vermək olar ki, doğrudan da siqaret cinsi fəaliyyətə potensiyaya təsir edir. Necə təsir edir? Təbii ki, mənfi təsir edir. Aparılan araşdırmalar, Amerika alimlərinin apardığı tədqiqat işləri onu göstərmişdir ki, son 5-8 il ərzində gündə bir paçka, bir qutu siqaret çəkən insanlarda potensiya 60% düşür aşağı. Yəni, bu çox böyük bir göstəricidir. Yəni, get-gedə bu proses potensiyanın tam pozulmasına gətirib çıxara bilər. Ona görə də potensiya probleminin həllində İlk növbədə birinci siqareti və zərərli vərdişləri kənara qoymaq lazımdır. Siqaretin mənfi təsirləri haqqında çox danışmaq olar. İlk əvvəl onu demək istəyirəm ki, siqaret qəbul etdikdə, yəni həmin adam siqaret çəkdikdə, ilk növbədə onun damarları genişlənir. Beynə, belə deyək, oksigenin artıq miqdarda gəlməsi, eyni zamanda orqanizmdə bir balaca bir oyanıqlıq əmələ gəlir. Ancaq bu müvəqqəti xarakteri daşıyır. Bir müddətdən sonra artıq damarlar daralmağa başlayır və əks effekt əmələ gəlir. Yəni, damarların daralması qan dövranının zəifləməsinə, bütün orqanizmdə, ürək damar sistemi, aşağı çanaq orqanlarında qanın axınının zəifləməsinə gətirib çıxarır. Ki, bu da ölüm növbəsində potensiya mənfi təsir edir. Siqaretin tərkibində o qədər zərərli kimyəvi maddələr vardır ki, bunları saymaqla qutarmaq olmaz. Ümumi məlumata əsasən demək olar ki, 5000-ə qədər orada zərərli, toksiki maddələr vardı. Bu, siqaretin tüstüsündən tutmuş, onun tərkibində olan nikotin qətrana qədər olan zərərli, toksiki maddələrdir ki, bunlar zaman-zaman insan orqanizminə daxil olaraq onu tamamilə sıradan çıxarır. İlk növbədə bu təsir edir təbii ki, ürək-damar sisteminə, qan dövranına. Nəzər alsaq ki, bütün orqanların qan dövranı çox vacibdir və məhz qan dövranının sayəsində orqanlar fəaliyyət göstərir. Və təbii ki, orqanlarda qan dövranının zəifləməsi, damarların daralması onların fəaliyyətinin pisləşməsinə gətirib çıxaracaqdır. Necə də ki, potensiya problemi də öz növbəsində. Yəni ki, biz görürük ki, siqaret çəkən insanların potensiyası ilə çəkməyənlərin insanların potensiyasında çox böyük fərq vardır. Belə ki, yenə də tədqiqatlara əsasən deyə bilərəm ki, 10 kişidən 6-sı, 7-si, yəni ki, potensiya problemindən əziyyət çəkir. Yəni, siqaret çəkənlərdən gedir söhbət. Onlarda erektil disfunksiya, cinsi funksiyanın azalması, spermatozoidlərin aktivliyinin aşağı düşməsi səbəb olur ki, bu da sonunda gətirib onları sonsuzluq kimi ciddi bir problemlə üz-üzə qoyur. Ona görə də bütün bunları nəzərə alsaq, biz başa düşürük ki, siqaret çox zərərlidir, çox zərərli vərdişdir və bunun orqanizmə daxil olması tək potensiya yox, bütün orqan və sistemləri zədələyir. Bu nöqtəyi nəzərdən mən hamının nəzərinə çatdırıram ki, siqaret kimi zərərli vərdişdən uzaq olmaq lazımdır. İnsan orqanizmi ancaq sağlam qidalanmalıdır, sağlam havada nəfəs almalıdır və idman hərəkətləri ilə həmişə özünü məşğul etməlidir ki, orqanizm tam normal inkişaf edəsin və xəstəliklərdən uzaq olsun. Mən sonda sizə yenə öz təşəkkürümü bildirirəm və xahiş edirəm ki, bizim kanala abunə olasınız ki, bizim növbəti videoları izləyə biləsiniz. Sağ olun, salamat qalın.